ABŞ-nin Minnesota ştatında qanunvericilərdən bir neçəsinin evinə silahlı hücum olub. Hadisə şənbə gecəsi Chaplin və Brooklyn Park yaşayış məntəqələrində baş verib. Hücum nəticəsində ştatın Nümayəndələr Palatasının keçmiş spikeri Melissa Hortman və onun həyat yoldaşı Mark həlak olub. Ştat senatoru John Hoffman və həyat yoldaşı Yvette isə ağır yaralanıb. Hər iki siyasətçi Demokratlar Partiyasının yerli bölməsinin üzvüdür. Məlumata görə şübhəli şəxs polis formasında olub. O əraziyə üzərində polis nişanları olan maşınla gəlib. Minnesota ştatının polis rəisi Drew Evans bildirib ki, onlara ilk çağırış yerli vaxtla saat 02:00-da Hoffman ailəsinin evindən daxil olub. Saat 03:35-də Melissa Hortmanın ünvanına ikinci çağırış gəlib. Bu vaxt polis əməkdaşlarından biri hücum edən şəxsi hadisə yerində yaxalayıb və onunla atışıb. Lakin şübhəli hadisə yerindən qaçmağı bacarıb. Onun avtomobili isə tapılaraq müsadirə edilib. Hüquq mühafizə orqanlarının əməkdaşları cinayəti törədənin adını və xarakteristikasını da açıqlayıblar. Bu, Benz Luther Bolter adlı 57 yaşlı, 185 sm boyunda, təxminən 100 kq çəkidə, şaballı saçlı, ağdərili kişidir. Məlumatlar əhalinin axtarışda polislərə kömək etməsi üçün verilib. FTB Bolterin yerini bildirənlərə $50.000 mükafat vəd edib və onun barəsində axtarış elanını yayıb. Əhaliyə bildirilib ki, cinayəti törədən özünü polis kimi təqdim edir və polis formasındadır. Əslində isə hüquq mühafizə orqanının əməkdaşı deyil. Sakinlərə xəbərdarlıq da edilib. Əgər qapını polis formasına yalnız bir nəfər döyürsə, ehtiyatlı olsunlar. CBC telekanalının verdiyi məlumata görə şübhəlinin avtomobilində rəsmi şəxslərin və abort hüququ uğrunda mübarizə aparan fəalların adlarının yer aldığı 50 nəfərlik siyahı aşkarlanıb. Həmçinin Donald Trumpa qarşı planlaşdırılan etiraz aksiyalarının vərəqələri tapılıb. Minnesota ştatının qubernatoru Tim Walz hücumların siyasi motivli sui-qəsd təsiri bağışladığını deyib. Onun sözlərinə görə Hoffman və həyat yoldaşı çoxsaylı güllə yaraları alıb. Qubernator onların sağ qalacağını ümid etdiyini bildirib. ABŞ prezidenti Donald Trump da məsələ ilə bağlı bəyanat verib. Qeyd edib ki, Minnesotada baş vermiş dəhşətli atışma haqqında məlumatlandırılıb. Bu hadisəni ştat qanunvericilərinə qarşı yönəlmiş məqsədli hücum adlandırıb. Amerika Birləşmiş Ştatlarında bu cür dəhşətli zorakılığa dözmək olmaz. Minnesota ştatının böyük xalqına və bu əziz məkana Tanrı yad olsun, o vurğulayıb. Vüsal İskəndərova, Mira TV.